Azərbaycan-Ermənistan sərhədinin delimitasiyası və demarkasiyası prosesinə başlanılması ilə bağlı qurumlararası təmaslar davam edir. Bu barədə Rusiya Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Mariya Zaxarova brifinqdə bildirib. 2020 və 2021-ci illər üç tərəfli razılaşmaların həyata keçirilməsində əsas diqqət bir sıra prioritet istiqamətlərədir. Başnazir müavinlərinin həmsədirliyi ilə üç tərəfli işçi qrupu çərçivəsində iş ola bilsin ki, istədiyimiz qədər tez getmir. Lakin nəqliyyat magistrallarının, avtomobil nəqliyyatı və dəmir yolu nəqliyyatının inkişafı ilə bağlı layihə razılaşdırılıb. Rusiyanın məşvərətçiliyi ilə Azərbaycan-Ermənistan sərhədinin delimitasiyası və demarkasiyası prosesinə başlanılması ilə bağlı qurumlararası təmaslar davam edir.